İsrail ordusunun Gazze zolağına indirdiği hava zərbələri onlarla insanın hayatına son qoydu. Gəza hökumətinin media ofisinin yaydığı məlumata görə, anklavın şimalında yaşayış binalarının hədəf alınması nəticəsində 84 fələstinli həlak olub. Onların 50-si az yaşlıdır. Müsirət qaçqın düşərgəsi xüsusilə intensiv bombardımana məruz qalıb. Son 24 saat ərzində bu ərazidə 30-dan çox adam həlak olub. Livanda İsrail Hizbullah qarşı durması da intensivləşir. İsrail ordusunun ölkənin şimal-qərbinə hücumları 10 nəfərin həyatına son qoyub, 26 nəfər yaralanıb. Bu barədə Livan Milli Xəbər Agentliyi məlumat yayıb. Dağıntılar altında qalanların axtarışları davam etdirilir. İsrail ordusu isə münaqişə alovlanandan bu yana Livanda 1500-dən çox terrorçunun zərərsizləşdirildiyini bildirir. Son məlumatlara görə ötən gün Livanın cənubuna hava hücumu zamanı Hizbullahın 2 komandiri öldürülüb. Ordunun mətbuat xidməti bildirir ki, onlardan biri Həsən Məcid Diyab ötən ay İsrailə 400-dən çox raket hücumuna görə məsuliyyət daşıyıb. Yeri gəlmişkən, İsrail ərazisi yenə də Livan istiqamətindən hücuma məruz qalıb. Tira şəhərində yaşayış evinə raket zərbəsi nəticəsində 11 nəfər yaralanıb. İsrail ordusu Livan ərazisindən 3 raket atıldığını, onlardan ikisinin zərərsizləşdirdiyini açıqlayıb. Hizbullah isə Təl-Əviv yaxınlığında İsrail kəşfiyyat bazasının hədəfə aldığını iddia edir. Fərd Abbasova, Kamil Eldaroğlu, ASTV Xəbər.